Əsərləri dövlət irsi elan edilən Yusif Vəzir Çəmənzəmindir. 1887-ci ildə Şuşa bəy Məşədi Mirbabanın ailəsində dünyaya göz açan Yusif Vəzir ilk təhsilini də elə burada alıb. Kar xəlifə ləqəbi ilə tanınan müəlliminin yanında təhsil alsa da, atası bunun yetərli olmadığını düşünərək ona dərsləri şəxsən özü öyrətməyə başlayıb. O, türk və fars dillərini mənimsəyib. Qafqaz orta məktəbləri sırasında birincilərindən olan Şuşa Reali Məktəbdə təhsilini davam etdirib. O yaradıcılığa 5 il təhsil aldığı Müqəddəs Vladimir adına İmperator Universitetində başlayıb. Yusif Vəzir burada olarkən Məlik Məmmədin nağılı, 7 hekayə, həyat səhifələri kitablarını çap etdirir. Öz əsərlərində qadın probleminə geniş yer verən Yusif Vəzir arvadlarımızın halı, ana və analıq kitablarını çap etdirir. Hər bir millətin özünə məxsus bir milli nəğməsi var. O nəğmə oxunduqda millət fərdlərinin ruhu ucalır deyən yazar milli ruhda yazılar yazıb. Tarixi roman janrının ən qüdrətli yaradıcılarından biri kimi Azərbaycan ədəbiyyatında yer alıb. Çəmənzəminli demokratik Azərbaycan Cumhuriyyətinin yaradılmasında, onun daxili və xarici siyasətinin hazırlanmasında əziz yoldaşımız və böyük mürşidimiz adlandırdığı Məhəmməd Əmin Rəsulzadə ilə birlikdə çalışıb, istiqlaliyyəti möhkəmləndirməsi sahəsində xeyli iş görüb. Həyatının müxtəlif vaxtlarında çətinliklərlə qarşılaşmış Çəmənzəminlidən repressiya dalğası da yan keçməyib. Onu Studentlər və Qızlar Bulağı romanlarında mənfi obrazlar vasitəsilə əks inqilabi fikirlər təbliğ etməkdə ittiham edirdilər. Günahsız olduğunu bir neçə dəfə sübut etməyə cəhd göstərsə də, hamısı puça çıxır. 1940-cı ilin yanvar ayının 25-də Urgəncdə həbs edilib Bakıya gətirilən Çəmənzəminli 3 il sürgün həyatı yaşayır. Həbs düşərgəsində aclıqdan, bəzi iddialara görə isə ürək tutmasından vəfat edir. Görkəmli ədib ölümündən sonra 1956-cı ildə bəraət alanlar sırasında idi.